Dəyərli izləyicilərimiz, yeni bir mənzilimiz çıxıb satışa, 2 otaqdan ibarət 60 kvadrat metr sahəsi var. Orijinal 2 otaqlıdır. Kristal bir yaşayış kompleksində yerləşir. Qazı, suyu, işığı daimidir. Sənəd kupçadır. 8 mərtəbəli tam yaşayışlı binanın yerləşir 5-ci mərtəbəsində. Bura mətbəx hissəsidir. Kiçik qonaq otağına. Burada yerləşir mənzilimizin qonaq otağı. Geniş qonaq otağı var. Orijinal 2 otaqdan ibarətdir. 5-ci mərtəbədə orta mərtəbə kristal bir yaşayış kompleksində yerləşir. Qiymət 86 min manatdır. Söz endirim nəzərdə tutulub. Əmlakçı ilə əlaqə saxlayıb gəlib baxa bilərsiniz. Keçək hamam tualetini göstərim sizə. Burada isə yerləşir mənzilimizin hamam tualeti. Əmlakçı ilə əlaqə saxlayın, gəlin baxın. Sağ olun.